Gəlin bugünkü videomuzda kvadrat köklər və həqiqi üslü qüvvət mövzusunda bəzi sualların izahları ilə tanış olaq. Mən indi başlamaq istəyirəm 6-cı sualdan. Burada deyir, kəsirin məxrəcini irrasionallıqdan azad edin. Kəsirin məxrəcini irrasionallıqdan azad etmək üçün biz onu qoşmasına vurmalıyıq. İrrasional ədədlər necə ədədlərdir? İrrasional ədədlər kökdən çıxmayan, dövrə düşməyən ədədlərdir, düzdürmü? Və hər irrasional ədədin özünün qoşması mövcuddur. Məsələn, kök altında 5-in qoşması elə kök altında 5-in özüdür. Kök altında 2-nin qoşması kök altında 2-nin özüdür. Bu cür ifadələrin qoşması isə, məsələn, kök altında 5 çıx kök altında 2, bunun qoşması isə bunun müsbət formasıdır. Yəni, kök altında 5 üstəcəl kök altında 2-dir. Tam əksi, məsələn, sizdən bunun qoşmasını soruşsa, onda bu olacaq. Bu şəkildə. İndi siz kəsirin məxrəcini irrasionallıqdan azad etmək istəyirsinizsə, onda onu qoşmasına vurmalısınız. Bu ifadəni qoşmasına vurmalıyam. Kök altında 5 çıx kök altında 2-ni qoşmasına vururam. Yəni, kök altında 5 üstəcəl kök altında 2-yə. Kəsirin məxrəcini nəyə vurmuşamsa, surətini də həmin ədədə vurmalıyam. Ona görə bunun da qoşmasına vuracam. İndi nə olacaq? Aşağıdakı nədir? Aşağıdakı bir düsturdur əslində. A çıxılsın B, vurulsun A üstəgəl B bərabərdir A kvadratı üstəgəl A kvadratı, daha doğrusu çıxılsın B kvadratının düsturudur, düzdürmü? Baxın, əslində yuxarıda da bu düsturu tətbiq edib. Kök altında 5 A'dır, kök altında 2 B'dir. Deməli, biz aşağıda vurub bunu açsaydıq nə alınacaqdı? Alınacaqdı kök altında 5-in kvadratı çıxılsın kök altında 2-nin kvadratı. Bu aşağıdadır. Yuxarıda olduğu kimi qaldı. Bundan işimiz yoxdur, düzdürmü? İndi baxın. Ədədin, kökün kvadratı ədədin özünə bərabərdir. Niyə? Məsələn, kök altında 5-i siz məsələn, kvadrat deyəndə özünə vurmağa nəzərdə tuturuq da, düzdür? Kök altında 5-i kök altında 5-ə vuranda, onda kökün altında 5 vur, 5 alınır. Bu da 25 olduğu üçün 5-ə bərabərdir. Deməli, bu 5-dir, bu da 2-dir. Bunların fərqi nəyə bərabərdir? 3-ə. Yazırsınız burada 3. Burada isə 3 vurulsun. Kök altında 5 üstəgəl kök altında 2 olur. 3 ilə 3 ixtisar getsə, sualımızın cavabı nə olacaq? Kök altında 5 üstəgəl kök altında 2. Yəni, olacaq burada C variantı.